Arzu edirəm sizə sabahkı oyunda Pedro Enriquenin olmaması siz üçün ciddi itkidir. Onun mövqeyini kimə tapşırmaq niyyətindəsiz? Bir də yəni Dani Quintana da bilir, 2 gün gözlədəsi var. Bu problem yaratmayacaq sizə. Hal-hazırda Enrique haqda düşünmürük, çünki əlimizdə olan digər oyunçulardan maksimum çalışır yararlanmağa. Problem mən dəfələrlə demişəm ki, əlimizdə oyunçu sayı nə qədər çox olsa, bir qədər bizim üçün asan olar, variantlarımız daha çox olar. Daniel ilə bağlı normaldır demək olar, hələ bugün sabah vaxtımız var, tam qəti qərar həkimlər verəcək. Onun yerində kim olacaq, onu dediyim kimi yenə sabah tam məlum olacaq. Bugün açıqlayabilməyəcək başlar olsun. Az saytın baş redaktoru Vüqar Vüqarlı. Zəhmət olmasa iki sualım var idi. İstəyərdim ki, tam dolğun cavab istəyərdim bu suallara. Deməli, birinci, Qarabağın müdafiə xətti bir dəqiqə CSKA-nın müdafiə xəttini xatırladır. Yəni, yaş nöqtəyi nəzərindən Asiya Qori 82 dəvəli, Rəşət Sadıqov 82, Tarif Daşdəmirov 87, Jelezniçik 86, yəni 3 müdafiəsini götürsək, yaşı 100-dən çox olur və bu Azərbaycan çempionatında özünü o qədər də göstərməsə, görürük ki, Çempionlar Liqasına özünü bir özə verir. Yəni, qışda buna bir əncam qılınacaq, yoxsa yox, yəni, təzə transfer olacaq mı müdafiəyə, yoxsa yox. İkinci də, bizim qapçı mövqeyində sizin şeyhçə çox belə rusların sözü olmasa biz qranişlə də verir. Yəni ki, çox böyük etibarınız var və iki oyun qalıb. Ümumiyyətlə, ikinci qapçını bu iki oyunun birində oynadacaq mı, yoxsa yox? Və hər iki qalan oyunda sizə çox uğurlar arzu edirəm, səmimi qəlb. Təşəkkür edirəm. Transferlər barədə hələ ki düşünmürəm var. Yəni qışda hər hansı bir müdafiəçini komandaya dəvət edəcəm yoxsa yox. Çünki bugün əlimdə olan oyunçular, müdafiəçilər məni qanə eləyir. Mən yaş bir o qədər önəmli deyil mənim üçün. Oyunçunun pasportuna baxmırsınız. Oyunçunun yəni meydanda olan performansı mənim üçün önəmlidir. Mənim hər bir müdafiəçim yaşlı olmağına baxmayaraq bütün futbolçulara nümunədir. Həm məşqlərində, həm normal həyatda, həm oyunlarda. Buna görə bu vaxtda ümumiyyətcə hal-hazırda düşünmürəm, çünki buna vaxtım da yoxdur. Açıqı bizim hal-hazırda bütün düşüncələrimiz sabahki oyundur. Fikrimi başqa yerə belə deyək, yəni, yönləndirmək istəmirəm. Yəni, mən təkcə qalışma yox, ümumiyyətcə bütün oyuncularıma inanıram, güvənirəm. Yəni, gözünüzdə bunu hiss edirsiniz. Sadəcə elə oyuncu var, sezon boyu ondan çalışırıq ki, onun yəni, faydasını görməyə də oyuncu var ki, yəni, bəzi oyunlarda və yaxud hər hansı bir dəyişmələrdə və mənim üçün komandamda olan hər bir oyuncu önəmlidir. Çünki onların hər birinin bu komanda üçün faydası var və buna görə onların hər birinə güvənirəm. Üçüncü sual yox idi ki? Bir də zəhmət olmasa, ikinci sualdan sonra üçüncü sual da doğrudur. Bütün Avropa nəhəngləri bildiyimiz kimi iki heyətlə oynayır və çox sevindirici aldı ki, Qarabağda Avropada ikinci olan komanda ilə heç iki oynayımsə, deməli yavaş-yavaş bu nəhənglərə yəni birlə-birlə yaxınlaşır. Və iki heyətlə oynamaq arzusu Qurban Qurbanovun varmı və haçan gerisi yerləşəcək? Heyətlə oynamaq, yəni biz çox etmişik, yəni rotasiya çox etmişik komandamızda, yəni çempionat oyunlarında, aslında bundan istifadə edə bilmişik. Amma bəzən elə olur ki, yəni iki heyət üçün də oyunçular bəzən yetərli olmur. Çünki sezon boyu zədələr filan belə şeylər olur. Buna görə yəni, hər şeyə real baxmalıyıq. Bugün təkcə biz yox, ümumiyyətcə bütün klublarımız yavaş-yavaş yəni, oyunçu potensialını gücləndirməlidir və o cümlədən bizim özümüzün nə qədər ehtiyacımız var oyunçu potensialını gücləndirməyə. Və buna görə hələ ki, biz nə qədər desək də ki, o səviyyəyə çatmışıq, yox. Biz o səviyyəyə çatmamışıq, hələ bizə çox uzun illər lazımdır o səviyyəyə çatmağa və həm klub kimi formalaşmağa, həm də ki, komanda kimi yaxşı oyun göstərməyə və formalaşmağa. Bunun üzərində təzyiq həmişə olur. Çünki bu, belə deyək, turnir hamımız bilirik ki, bir nömrədir.
Buna görə istərsən bu turnirdə oynayan hər bir futbolçu, o cümlədən mən, həmişə təzyiq altında qalırıq. İstərsəniz azarkeşlər bizdən daha çox nəticə gözləyirlər, daha yaxşı nəticə gözləyirlər. Və bunu nəzərə alaraq təzyiq həmişə olur və bu da normaldır. Amma biz həmişə qarşımızdakı rəqibi düzgün qiymətləndirməliyik. Bugün qarşımızda Chelsea-dir və dünyanın ən güclü klublarından biri, ən güclü məşqlərindən biri klubu ki, idarə eləyir. Hansı ki, bu məşqçi və bu komanda elə bir komandadır ki, yəni heç bir oyun belə rahat meydana çıxmırlar. Hər bir rəqibə çox ciddi yanaşırlar. Hətta açıqlamasını yəqin ki, oxudunuz. Elə sizin yazdığınızdan oxumuşdum ki, sezonun ən vacib oyunudur. Həmin qədər nə dərəcədə bunlar hazırlaşırlar ki, bizə qarşı bu oyunu qalib gəlmək üçün. Və biz bunu başa düşürük. Sadəcə bizim belə oyunlarda, belə deyək, mən dəhərlər demişəm ki, biz çox təcrübə toplamalıyıq və başda məlumatla, futbolçularla, komandamla bir yerdə. Futbolçular da bunu anlayırlar. Yəni, futbolçularla bir yerdə düşünürəm ki, biz sabah layiqli oyun göstərməyə çalışacağıq. Bu komandaya qarşı, yəni onların, yəni bu elə bir komandadır ki, bunların meydanda boş hərəkət etdiyi və topla elə belə davranan bir nöqsanını görə bilməzsən. Oyuna gəldikdə, həyəcan dedikdə, yəni təkcə şey çox oldu, ümumiyyətcə də səhvlərimiz çox oldu. Yəni hər bir oyunçuda bunu hiss eləyirdik. Belə görürəm, biraz şey işdən sual çox verilir, amma yəni bu barədə ümumiyyətcə düşünmürük. Yəni hər biri təcrübəli futbolçudur. Yəni ona gərək mən də, belə deyək, 6-0 uzunçamca bir məşqi kimi mən də biraz mən dəyişsinlər və yaxud bir başqa bir köməkçi məşqin həmin oyunu idarə etsin və yaxud belə. Yəni bu halları düşünmək lazım deyil. İnşallah yəni fikrimizi cəmləşdirib oyuna köklənməliyik və düşünürəm ki, yəni biz oyundan oyuna, gündən günə, ildən ilə daha yaxşı komanda olmağa çalışırıq və bunu Allahın izniyle bacarırıq. Açığı belə deyəsi bir o qədər sözüm yoxdur. Həqiqətən bəlkə də son vaxtlar heç bu qədər üzülməmişdim. Təkcə nəticəyə görə yox, ümumiyyətcə yəni stadiona gələn azarkeşlərə görə. Yəni, çox istəyirdim ki, azarkeşlər sona kimi yaxşı futbolu şahidi olsunlar. 20-ci dəqiqədə qırmızı kart, yəni 70-dəqiqə, 75-dəqiqə bu komandaya qarşı 10 nəfər oynamaq istər-istəməz üstünlük zaten onlardaydı və birdən-birə belə 10 nəfər qalmaq yəni, çox böyük zərbə oldu komandaya və mən dünən də fikirlərində bildirmişdim ki, azarkeşlər ən azından çalışır ki, razı getsinlər ki, yaxşı baxımlı oyunu şahidi olsunlar. Və çox da yaxşı başlamışdı, hər şey düşündüyümüz kimi alınırdı və açıqı onlara görə məyus oldum, həddindən artıq. Amma belə penalti epizoduna, yəni penalti olsa da qırmızı kartı bilmirəm, yəni belə vermək olardımı, olmazdı mı? Özdə son vaxtlar, yəni lap son həddə, yəni elə bir həddə gəlib çatmalıdır ki, yəni qırmızı kart versinlər. Yəni sadəcə biraz ümumi mənə təsir elədi ki, bizə bir kiçik bir komanda kimi baxırlar belə. Yəni inanmıram ki, bu böyük komandalara qarşı bu cür olsaydı penaltini versə, yəni qırmızı kart inanmıram onlara verərdi. Amma yenə də yəni müdaxilə etmək istəmirəm. Yəni hakimlər də hər hakimin qərarı bir cür olur. Və sadəcə dediyim kimi məyusum ona görə ki, azarkeşlər yəni sona kimi yaxşı bir borçlarda olmadılar. Amma onların hər gün təşəkkür edirəm ki, sona kimi bizlərlə qaldılar və sona kimi bizləri dəstəklədilər. Bu qədər, yəni çox danışmaq ehtiyac yoxdur. Qurban müəllim, artıq qrup mərhələsi yavaş-yavaş sona yaxınlaşır. Qarşıda Roma ilə maç var. İstərdik, baxıb, bu günə qədər olan görüşləri bir qədər də analiz eləyək. Çünki həqiqətən də Qarabağ komandası çox böyük uğurlar qazandı, çox yaxşı oyunlar keçirdi. Bir qədər öncə elə Antonio Conte də Qarabağın Roma və Atletico qarşı görüşləri necə uğurlu olduğunu xüsusilə vurguladı. Bax, bu komandada ümumi apavadan istərdik danışaq və bu gün artıq Qarabağ Çempionlar Liqasında belə deyək, güclü rəqiblərə qarşı başa-baş mübarizə aparmaq qabiliyyətinə malikdir. Çox düzgün qeyd elədiniz ki, mübarizə aparırıq. Həqiqətən bugün hər bir komanda, yəni qrupumuzda olan hər bir komanda bizdən çox, belə deyək, həddindən çox inkişaf eləyib. Yəni biz hələ indi-indi yəni, kiçik adımlar atırıq ki, o arenada özümüzü göstərməyə. Amma həqiqətən biz yəni sadəcə mübarizə apara biz öz inkişafımızı eləyə bilərik. Və belə bir oyunumuz qalıb. Yəni digər oyunlar haqqında da yəni hamı gördü, hamınız şahid oldunuz ki, yəni çox əziyyət çəkdik, amma
Allahın izniylə ən azından 2 xal götürdük belə və çox çətin oyunumuz qalıb. Yəni futbolçular da bugün istəyirdim ki, yəni onlar da bu qədər məyus görməmişdim mən hələ soyunma geyim otağında. Buna görə biraz düşünürəm ki, psixoloji ola bilər, biraz gərginlik olacaq futbolçularda. Yəni yenə də çalışırıq ki, bunların hamısını yaddan çıxarıb və qeyd etdiyiniz kimi bu komandaların oyunlarının hamısını analiz eləyib və burada etdiyimiz səhvləri və harada niyə səhv etdik və bunları daha da dərindən analiz eləyərək digər oyuna hazırlaşmağa.